Milli Elmlər Akademiyasının prezidenti Ramiz Mehdiyevin həbs edilən kürəkəni, sabiq millət vəkili İlham Əliyev və onun qudası Rövşən Mustafayev azadlığa çıxıblar. Hər iki şəxs inzibati qaydada barələrində verilən 15 gün həbs cəzasını başa vurublar. Azadlığa çıxan sabiq millət vəkili İlham Əliyev əməlinə görə peşman olduğunu dilə gətirib. O, Prezident İlham Əliyev, birinci vitse prezident Mehriban Əliyeva və Azərbaycan xalqından üzr istəyib. Mən cürət edib buradan cənab prezidentin qarşısında, çox hörmətli Mehriban xanımın qarşısında, cəmiyyətimiz qarşısında üzr istəyirəm. Baladır. Qız övladıdır. Hisslərimi cilovlaya bilmədim. Mümkünsə mənə bağışlasınlar. Xatırladaq ki, sabiq millət vəkili İlham Əliyev karantin qaydalarını pozaraq avqustun 18-də qız övladına toy mərasimi keçirib. Karantin qaydalarını pozduğuna görə Abşeron rayon məhkəməsi sabiq millət vəkili İlham Əliyev və qudası Rövşən Mustafayevi İnzibati Xətalar Məcəlləsinin 211.1-ci epidemiya əleyhinə rejimin sanitar gigiyena və karantin rejimlərinin pozulması maddəsi ilə təqsirli bilib. Sabiq millətvəkili və onun qudasının həbs edilməsi bir daha onu sübut edir ki, Azərbaycan hüquqi dövlətdə ölkəmizdə qanunun aliliyi təmin edilib. Hamı qanun qarşısında bərabərdir və öz hərəkətlərinə görə məsuliyyət daşıyır. Vəzifəsindən və statusundan asılı olmayaraq qanunu pozan heç bir şəxs cəzasız qalmayacaq.